Bəli. Harda yazılıb? Hansı qanunda yazılıb? Deyicəm. Qanunda yazılıb. Siz nümayəndəsiniz bizdə. Niyə xeyr o xeyr? Siz gəl bizlə danışırsınız. Kim bizim kimliyimiz aşkardır. Biz gizlətməmişik ki, bütün ölkə bilir kimliyimizi. Amma biz konkret haqqında qanunda da var ki, şübhəli şəxs qismində siz də ola bilərsiniz. Xanım, bizim bütün ölkə vətəndaşı hamısında hörmətimiz var. Etirafımız var. Sizin yəni kimi? Başa düşürəm. Amma siz kimə müraciət edirsiniz? Dövlətin hamını. O da bayaq vətəndaşı. Siz niyə belə agresiv olun? Bir az sakitləşin. Bizi agresiv eləyən sizə göndərdiniz polislər. Su, başlı. Oradan su ver, gətirin. Siz zəhmət olmasa təqdim edin. Həcəl. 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 Mənim üzr istəyirəm, siz hansınız idarəni nümayəndəsiniz? Çox üzr istəyirəm, mikrofon uzatmayın bu adama. Çünki bu adam özünü təqdim eləyir. Ona siz bildirin ki, bizə gəlib çağırırsınız. Siz vətəndaşsınız. Siz yaxınlaşmışsınız. Bəs yaxınlaşmışsınız, sizə sual verəndiniz. Öyrəndiniz, gedə bilərsiniz. Hala gedir? Mənə iyi qovursun. Siz dəyərmənə dəyəməsiniz. Siz bizə yaxınlaşmışsınız. Biz sizə yaxınlaşmamışsınız. Plakatda tanıya yaxınlaşmamışsınız. Yox, sağ olun. Hala, burada nə Mən polisəm. Bəli, eşidirəm, polisiz, ora. Polis, hə. Təqdim edəm, nə deyim, nə təqdim edəyim. Onun işi çəkmək, siz hər əfə deyə bilməz. Rəsmi şəxs, əl qolar çəkmək. Bir dəqiqədə bir-bir danışın. Rəsmi şəxs, bir dəfər çıxıb onları qəbul edəcək mənim. Bir dəfər çıxıb deyilib qəbul edəcək. Nə vaxt? Onun vaxtını mən deyə bilmərəm, ora prokurorluqdur. Bir dəqiqə, bir dəqiqədə. İcazə ver, mən sözümü qutarım, ondan sonra siz danışın. İctimai əsayişi pozmaq olmaz. Burada qanunsuz bir şey keçirmək olmaz. Belə olsa sizin tədbirlərinizdə qanunlu tədbir görməyə məcburiyyətindəyik. Bizim ərazidə siz qanunsuz qanunu poza bilməzsiniz. Bura sizin ərazi deyil, bura bizim ictimai ərazi. Yerdir. Və biz, bizim fərdə toplaşmaq azadlığımız var, hüququmuz var. Qanunədə də ifadə azadlığımız var. Bizim sərbəst toplaşmaq hüququmuz var. Azərbaycan Xeyr, bizim sərbəst toplaşmaq hüququmuz var. Azərbaycan Respublikası Konstitusiyası. Xeyr, sərbəst bizim haqqımızı pozduqlarına görə. Biz sizin heç nə almırıq. Siz bu cür işləyib pul qazanırsınız. Sənsə, o pulla biz sizdən su ala bilmərik. Başa düşürsünüz? Sizin adınız necə oldu? Çəkin suyunuzu. Yəni, vəzifənizi bilmək istəyirəm ki, siz burada... Mən burada dəmir yolunda xidmət edirəm. Bəs, bayaq polislər gəldilər bura. Yəni, bu binəyə aid yəni, var mı o polislər? Nə, özəl bir mələk. Özəl bir mələk. Ama bu adamlar divara yaxşıqlar. Bu kimi? Sizin tələbiniz nədir, xanım? Bura yaradılıb bir vətəndaşlara xidmət edir. Biz vətəndaşın gözləşmələri satıra. Bu vətəndaş tanıyırsınız mı? İndi də siz vətəndaş barədə məlumat toplayın. Yox, mən mətbuatam, yəni mən iştirakçı deyiləm. Sadəcə bilmək istəyirəm ki, özünü vətəndaş kimi təqdim edir və sizə aid olan suallara cavab verir. Bilmək istəyirəm ki, soruşur, gəlir, maraqlanır. Bilmək istəyirəm, sizin idarənizə aidiyyatı var mı vətəndaşın? Mən sizə aid olan suallara... Var, xanım, var. Cinayət Axtarış Şöbəti rəisiyəm, mən sonra. Adınız necə oldu? Namik. Şayədiniz də bu məlumatlar nə var burada? Yəni mətbuatda var. Bir dəqiqə, xahiş edirəm burada. Şəxsən mən 7 dəfə bu il girəndən bura müraciət elədim. Hər şeyin bir tələbəmə qanunu var da, icazəli mitinqlə bilə kimisə demək deyilməlidir. Burada nə var ki, bir hakim qaldı burada? Yox, yəni mən iştirakçı deyiləm, mən mətbuatam. Mən mətbuatla soruşuram ki, bu adamları qəbul edəcəkmi? Yəqin ki, deyirlər, deyirəmirlər ki, hər bir vətəndaşı qəbul eləmək hamımızın borcumudur. Tək polisi yox. Məsələn, bayaq qapını deyirlər, heç kim çıxmadı. Yəqin ki, işləri var, qəbul edəcəklər, narahat olun. Ona görə... Bir dəqiqə saat 1-dir, nəfər fasiləsi. Kimliyin deyil, kim qəbul edəcək bizi? Hamımızı qəbul edirsən, gəlir. Biz bir nəfər içəri buraxmışıq. Yox, biz razı deyilik bir nəfər. Bunu əvvəldən deyib vaxt etkisə eləmək. Xanım, bir nəfər kimliyin deyil, kim qəbul edəcək bizi? Hamımızı qəbul edirsən, gəlir. Biz bir nəfər içəri buraxmışıq. Yox, biz razı deyilik bir nəfər. Bunu əvvəldən deyib vaxt etkisə eləmək. Xanım, bir nəfər fasiləsi. Nahardan sonra yaxınlaşaq. Biz 12-dən buradayıq, müəllim. Nahar 1-də başlayır. Zəhmət çəkərdilər, bir vaxt edələr. Hamın işi gücü var da. Onun işi vətəndaşa xidmət edəmək. Odur, yərdiniz olur. Heç kim çıxa bilməz. Bəlkə birinin səhhəti ağırdır, hə? Burada
inanma da burada. Var idi, var idi. Hətta Xədicənin anası Türkiyədə öldü, Xəccə görə bilmədi. Yəni var da. Gəl, problem. Qızı oxuyun, xarici versinlər. Cavab versinlər. Qanunsuz. Piketsiz, piket qanunsuz deyil. Bizim hüquqlarımızı pozmazsınız, bura yığılmazsınız. Bizim gönderdiğimiz sorulara normal cavab verilsəydi, biz bura gəlməzdik. Bizim xoşumuz gəlir, gəlib burada qışqırmaqda. İndi Gürcüstanda Ukraynadaydıq, nə edirdik? Bəli, biz gedib magistr təhsili alardıq, müalicəmiz üçün gedərdik. Niyə stop qoyduq? Niyə stop qoyduq? Çünki biz jurnalist fəaliyyəti ilə məşğuluq. Kiməsə böhtan atmırıq, kiməsə şər atmırıq. Jurnalist fəaliyyəti ilə məşğul olan... Bəli, hökumətdən ev almırıq. İlham Əliyevi tərifləmirik, Mehriban xanımı tərifləmirik. Ona görə bizə stop qoyduq. Görün, yaza bilərlərmi? Görün, yaza bilərlərmi? Bir də jekdən yaza bilməzlər, jekdən şikayət edə bilməzlər. Və jurnalistə maytar qalmaqlar. Hamısına evlə alırsınız, bununla alırsınız. Aksiya, polis təmiz işləyir. Aksiya, bugün... Yox, mən aksiya iştirakçısı göstərk jurnalist vəsiqəni görürsən. Jurnalist vəsiqəsi İctimai Xətalar Məcəlləsinə görə, jurnalist vəsiqəsi saxtalaşdırıla bildiyinə görə, ümumiyyətlə insanın şəxsiyyət vəsiqəsini tələb eləməlisiniz, jurnalist vəsiqəsin yox. Onda sən vətəndaş kimi soruşuram. Mən də vətəndaş olaraq sizdən soruşuram. Polis təmiz işləyir. Biz sizi bir saatdan sonra şəxsiyyətinizi müəyyən edəcəyik. Araşdırma var. Qanunsuz olmaqla bağlı oxuyur meydan. Biz tələb edirik ki, bizim hamımızı qəbul edəsinlər. İstintaqın həysi və zəhmət çəksin, bizi icraq edəsin. Nəyə görə istintaq aparmır? 4 il deyir, 4 ildir. Səbir nə qədər səbir eləmək olar? 4 ildir. Qışqırım, ay xanım. Mən qışqırıram, çünki haqqım var. 4 ildir mənim yoxdur. Hüquqlarımı pozurlar. Çıxsınlar, cavab versinlər. Biz hamımız sövsələs adamlarım. Vətəndaş kimi maraqlansınsa girin canlı yayım gedir də bayaqdan, baxın orada. Canlı yayımada gedir. Bütün internet şəbəkələrində, bütün media səhərdə canlı yayımda. Hazırda məşhursunuz. Kameralı sınır. Hazırda canlı yayımdasınız. Kamera çəkmədi, zəhmət olmasın. Niyə çəkməzdiniz? Niyə çəkməzdiniz? Məhz işi çəkməkdir. Siz göstəriş verə bilməzsiniz ki, kim çəksin, kim çəkməsin. Zəhmət olmasa, bura niyə gəlmişsiniz, onu izləyin. Bəs hansı vəzifədəsiniz? Utanmırlar mı hocam hərəkət edirlər sizin işçiləriniz? Plakat olmaz. Utanmırlar mı? Plakat olmaz hanım. Kim deyir? Harda yazıb plakat olmaz? Harda yazıb? Qanunvericiliklə yazıb ki, bizim sərbəst plakat yoxumuzda. Sizin sərbəst reportyor olmaq istəmirik. Sərhədli reportyor olmaq istəmirik. Sərhədli reportyor olmaq istəmirik. Sərhədli reportyor olmaq istəmirik. Sərhədli reportyor olmaq istəmirik. Yəni, danışa bilərsən ümumi olaraq. Hə, bugün biz, deməli, Meydan TV-yə qarşı açılan cinayət işi ilə bağlı gəlmişdik bura etiraz aksiyası eləmək üçün. Dur, yəni danış. 4 ildir artıq bizim ölkədən çıxışımıza qadağa var və biz qadağa ilə bağlı müraciət eləmişik dəfələrlə, amma bir cavab ala bilmirik. Ona görə də gəlmişik tələb eləyək ki, artıq yetər, yəni buna bir dur deməyin vaxtıdır. Plakatlarımızı polislər gördüyümüz kimi gəlib cırdılar. Heç kim də çıxıb bizə bir cavab vermədi. Hələ deyirlər ki, media 4-cü hakimiyyətdir filan. Yəni, görün ki, jurnalistlərə belə çıxıb cavab vermirlərsə, adi vətəndaşların problemlərinə necə baxacaqlar bu qurumlar? Bu qədər. Çəkilişi bir də söyləyəcəm. Yox, yox, yox. Yəni də çəkilişi qadağa eləmək istəyirik. Biz hamışaq istəyirik. Sözünüz varsa burada deyin. Biz pahalı qapı arxasında sizinlə danışmayacağıq. Yox, danışmayacağıq. Siz qəbul edəcəyiniz bir nəfəri. Kimdir? Bir nəfəri. Bir nəfəri neyini? Düşsün aşağı, hamımızı qəbul eləsin. Düşsün, hamımızı qəbul eləsin. Hamımıza necə qadağa qoyublar, hamımızı da qəbul eləsin. Bir nəfər girməyəcəyik. Gedin çalışım deyirəm. Bir nəfər girməyəcəyik. Sizə dəxli yox idi binanın. Adını deyin. Binanın sizə dəxli yox idi. Yaman girmişsiniz. Biz razı deyilik. Qurumlar. Bu qədər. Çəkilişi bir də söyləyəcəm. Yox. Siz də çəkilişi qadağa eləmək istəyirik. Biz hamışaq istəyirik. Sözünüz varsa burada deyin. Biz pahalı qapı arxasında sizinlə danışmayacağıq. Yox, danışmayacağıq. Siz qəbul edəcəyiniz bir nəfəri. Kimdir? Bir nəfəri. Bir nəfəri neyini? Düşsün aşağı, hamımızı qəbul eləsin. Düşsün, hamımızı qəbul eləsin. Hamımıza necə qadağa qoyublar, hamımızı da qəbul eləsin. Siz də bir nəfər girməyəcəyik. Gedin çalışım deyirəm. Bir nəfəri. Sizə dəxli yox idi binanın. Adını deyin. Düşsün özü aşağı, düşsün hamıza cavab verir. Gəlsin cavab. Bizdə rəhbər yoxdur, bir nəfər deyir. Gözlüyün burada məsələ.
Oradan bura gələcək. Sən bəs nəsən çəkdin? Mənə işim öyrə dəsən? Gözlüyüm burada, mən gəlmiyim. Burayı iştimai yerdir, siz bize gösterişle bilmezsiniz. Biz burada harda dayanalım. Deyirəm də, özünüz bilərsiniz. Burada dayanma, orada dayan. Yox. Yani bina size ait değil. Onda niye sizin polisler gidip orada edirlər? Kendi polisler var, onlar özler edebilirler. Var. Olur, içeri bakılır. Bence olmaz mı, mutfağa işlem olsun, böyle üstlerine hücum çekmesin. Gözüm su kamı da götürmeyin. Abi sen çekim ne olur. Onu da götürseydin. Anlatın gene bir şey. Albere gel.